Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Mən Nail Sadıqov hər birinizə salamlayıram. Bu videoda sizlərlə mürəkkəb üçlük qaydası haqqında danışacağam. Bu video müəllimlərin şədaəbli imtahanına hazırlaşan müdaddimlər və müəllimlərin sertifikasiya imtahanına hazırlaşan müəllimlər üçün nəzərdə tutulub. Əlavə olaraq lise imtahanı, buraxılış imtahanına hazırlaşan şagirdlər də videodan yararlana bilərlər. Deyəcəyim qaydalar çox basit olacaq. Əslində bir çoxlarınız üçün yeni bir qayda olmuş olacaq. Yəni asan bir formada mürəkkəb üçlük qayda sadlandırdığımız sual tiplərini yaza biləcəksiniz. İlk növbədə qısa olaraq hazırlıqlarımız haqqında məlumat verim. Bizimlə müəllimlərin işə qəbulu imtahanına və müəllimlərin sertifikat imtahanına hazırlaşmaq istəyən ibtidai sinif müəllimləri əlaqə nömrələri görürlər: 055 239 20 41. Həmin nömrəyə yazaraq detallı məlumatlar əldə edə bilərlər. Dərslərimiz çox sistemli bir formada keçirilir. Ən əsası ilk dərslər ödənişsiz olur, qoşulub baxırsınız. Əgər hər şey sizi qane etsə, ondan sonra ödəniş edib Sistemli dərslərimizə qoşulmuş olursunuz. Çox tanışmaq istəmirəm dərslər barədə. Əgər maraqlanan şəxslər olarsa, göstərilən nömrəyə yazıb, detallı məlumatlar qeyd etdim kimi aldı da bilərlər. İndi ilk növbədə sizə səbəb-nəticə əlaqəsini izah edəcəm. 2 dənə cümlə qeyd etmişəm burada. Təbii ki, biz buna dilçilik nöqteyi-nəzərdən yanaşmayacağıq. Yəni qrammatik olaraq sadəcə mən sizə bunun mənasını izah edəcəm və burada öyrəndiyimiz məna çalarlarını riyaziyyatda tətbiq edə biləcəyik. Bizə çox rahat bir üsul olacaq bu. Necə? Nümunə birə baxaq. Yağış yağdığı üçün məktəbə getmədim. Məktəbə getmədim. Səbəbi nədir? Yağışın yağması. Deməli, yağışın yağması səbəbdir, nəticəsi isə mənim məktəbə getməməyimdir. İkinci cümləyə baxırıq. Yaxşı oxuduğum üçün əlaçı oldum. Burda Əlaça olmağıma səbəb nədir? Yaxşı oxumağımdır. Deməli, yaxşı oxumaq işin səbəb hissəsidir, yəni məntiq olaraq. Əlaça olmaq isə işin nəticəsidir. Deməli, cümlənin özündə səbəb və nəticə var. Yəni səbəb və nəticəni Azərbaycan dilini anlayan bir şəxs kimi rahat formatda ümidlidirəm. Hər kəs anlaya bildi buradan. Yəni çətin bir şey deyil. İndi isə biz bunu riyaziyyatda mürəkkəb üsul qaydasında necə tətbiq edirik ona baxaq. Hazırınız? Sümürcəb üsul qaydası nədir? Yəni sual doğra bilər. Mürəkkəb üsul qaydası bax bu gördüyünüz sual tipləridir. Məsələn, deyir ki, 2 fəhlə 5 saatda 60 kafel vurur. 5 fəhlə 7 saatda neçə kafel vurar? Bunun üçün müxtəlif sxem qaydaları falan var. Amma biz o qaydalardan qaçırıq. Bayaq sizə izah etdiyim səbəb nəticə əlaqəsindən, izah, daha doğrusu, demək istifadə etmiş oluruq. Necə müəllimlər və müdəbbimlər? Gəlin baxaq birlikdə işin səbəb hissəsi var. Onu buradan yazırsınız, nəticəsini də buradan yazırsınız. Digərində səbəbi buradan yazıb nəticəsini buradan yazacaqsınız və çarpaz tənasüb qaydası adlandırdığımız qayda ilə vuracağıq. Necə? 2 fəhlə 5 saatda 60 kafəl vurur. Bu özü bir cümlədir. Bu cümldədən gəlin nəticəni çıxardaq. Nəticə nədir? Nəticə əlbəttə ki 60 kafəlin vurulmasıdır. Bax diqqətlə oxuyaq cümləni. 2 fəhlə 5 saat işlədi. Tamam, çox gözəl. Nəticə nədir? 60 kafel. Yəni 2 fəhlə 5 saat işləyir və nəticədə 60 kafel vurulur. Burada işin səbəbləri fəhlələrdir və zamandır. Nəticə isə 60 kafeldir. Bunu necə yazırıq riyazi olaraq? Yazırsınız belə: 2 fəhlə vurulsun 5 saat qarşısına xətt çəkib həmin 60-ı yazmış olursunuz. Daha nəyisə düşünməyə ehtiyac yoxdur. Növbəti gedişdə isə baxıran cümlənin strukturuna. 5 fəhlə 7 saatda neçə kafil vurur? İşin nəticəsi nədir? Əlbəttə ki, kafildir. Yenə də eyni qaydada gəlir. Kafilin sayı bilmədiyimə görə bura bir x deyirəm. İşin səbəbləri fəhlələr və saatdır. Yəni 5 fəhləni buracam 7 saatı. Bunu yazandan sonra dəyərli izləyicilər nə edirik? Növbəti gedişdə çarpaz vurma qaydasından istifadə edəcəm. Bunu buna vuracam, bunu da buna vuracam. Necə edirik? Gəlin daha detallı deyək. Deməli 5x vururam 10, 10x-a vururam edir 10x. Sol tərəfdən yazaq. Bərabərdir. Növbəti gedişdə isə əvvəlcə 7-ni 5-ə vuracam. 7-ni 5-ə vuran zaman deməli 35 cavabını almış oluruq. Bir sonrakı gedişdə isə həmin 35-i 60-a vurmuş olacam. O da 2170 olacaq. Bura da yazıram 2100. Buna da yazandan sonra x = 2110 bölürəm düşəcək 210. Demək ki, 5 fəhlə 10 saata 210 ədəd kafe vurmuş olacaq. Təbii ki, bunu yazmaq üçün digər çarpaz vurma qaydalarından istifadə edə bilərsiniz. Amma mürəkkəb üçlük qaydasının səbəb-nəticə əlaqəsi ilə izahı məncə daha yaxşıdır, daha yadda qalandır. Əslində riyaziyyatda istənin tərsin mütənasib kəmiyyəti belə səbəb-nəticə əlaqəsinə gətirib düzmütənasib formatında yazmaq mümkündür. Yəni bunu özünüz də yoxlaya bilərsiniz. İndi başqa praktik suallara baxacağıq. Həmişə diqqətli olun üçün işin nəticəsi görülən iş olur. Yəni cümləm belə ə, sadə formada oldu. Daha dəqiq formada izah edim. Yəni fəhlə və yaxud zaman bu işin nəticəsi deyil. Bunlar işi həyata keçirən tərəfdir. Yəni səbəblərdir. Nəticə həmişə bax bunlar olur. İndi başqa nümunələr üzərində daha detallı öyrənəcəyəm. Praktiki suallara başlayaq mövzu üzrə. Birinci praktiki suala baxırıq. Beş traktor 4 günə 90 hektar əkin sahəsini şumlayır. 10 traktor 6 günə neçə hektar əkin sahəsini şumlayar? İlkin növbədə videonu saxlayaraq müstəqil formada özünüz yazmağa cəhd göstərə bilərsiniz. Sonra mənim izahımla yoxlaya bilərsiniz. Deməli, beş traktor 4 günə 90 hektar əkin sahəsini şumlayır. İşin nəticəsi nədir? Şumlanan 90 hektar əkin sahəsidir. Onda dəyərlilər izləyicilər, belə yaza bilərəm ki, işin səbəbi beş traktor. Vururam. 4 günə qarşısında bunun nəticəsini yazıram. Nəticə nədir? 90 hektardır. Həmişə nəticə bax bu sağ tərəfdə yazmış oluruq. İkinci cümləmizdə deyir ki, 10 traktor 6 günə neçə hektar əkin sahəsini şumlayar? 10 traktor vurulsun 6 gün nə qədər əkin sahəsini şumlayacaq? X bura yazıram X. Sonra bunu yazdıqdan sonra çarpaz vurma qaydasından istifadə edəcəm. Yəni burada aldığım nəticəni buraya, bunu da buraya vurmuş olacaq. Gəl indi birlikdə hesablayaq. Deməli nə edirəm? Burdan xətt çəkək. 5i 4ə vura bilər 20 edir, 20xə vura bilər 20x bərabərdir. Növbəti gedişdikisə burada. 90-ı vuracam 60-a. Yəni 60-ı hardan alırıq? Əvvəlcə 10-u 6-ya vurursuz. Edir 60, sonra 60-ı vurursuz 90-a. O da 5470 olacaq. Burdan qeyd edək bunu da. Bir sonraşı gedişdə isə X-i tapmaq üçün 5400-ü böləcəm 20-yə. Biraz daha səliqəli yazaq. Bu da bərabərdir. 5400-ü də 20-yə böləndə 270 düşmüş olacaq. Yəni sıfırları silədə bilərsiniz təbiqət ki burda. Bu formadadır. Bir sıfır burdan silirsiniz, birin burdan. 542-yə böləndə 270 düşür. Demək ki 10 traktor 6 gün ərzində 270 hektar əkin sahəsini şumlamış olacaq. Praktiki sual 2. 3 nasos 2 saatda Hovuza 15 ton su vurur. Neçə belə nasos hovuza 4 saat 60 ton su vurar. İndi nə edəcəm? Eyni qayda üzrə. Əvvəlcə işin səbəblərini, bir tərəfdə nəticəsini bir tərəfdə yazıram. 3 nasos 2 saat işlədi. Nəticə nədir? Vurulan 15 ton sudur. Onda belə yaza bilərəm. 3 vurulsun 2. Sonra xətt çəkirəm, qarşına yazıram 15 ton su. Növbəti gedişdə neçə belə nasos hovuza 4 saatda 60 ton su vurar? x nasos. Bilmirəm. Nasosların sayı vurulsun zaman işin nəticəsi nədir? 60 ton su. Bura da yazıram 60. Əla, bunu yazandan sonra çarpaz qaydada vurmuş oluruq. Bunu buraya, bunu da buraya. Təyin birlikdə yazağım indi. Deməli, əvvəlcə x-i 4-ə vura biləm. 4x vuracam 15-i 60. Burdan 60x bərabərdir Sonra 3-ü 2-yə vuran da 6, 6-nı da 60-a vuran da 360. Bunu da buradan qeyd etmiş oluruq. Burdan da x = 360-ı 60-a böləndə düşəcək 6. Demək ki, bizə 6 nasos lazımdır ki, həmin 6 nasos 4 saat işləsin və nəticədə hovuzu 60 ton su vurulsun. Növbəti praktiki suala keçək. 4 bənnə 5 otağı 12 günə hörür. 8 bənnə 20 otağı neçə günə hörər? Çox diqqətli oluruq, çünki bizə işin nəticəsi lazımdır. Burada cümlənin strukturunda yerlər dəyişik formada verilə bilər. İndi burada işin nəticəsi nədir? Bax, özünüz çəkə bilərsiniz. 4 banna, 5 otaq və 12 gün var. Əlbəttə də işin nəticəsi 5 otaqdır. Yəni 4 banna 12 günü işləyir və nəticədə 5 otağı hörmüş olurlar. Onda biz işin səbəblərini, yəni 4-ü, biraz lap bunu soldan yaza bilərik əslində. 4-ü vuracam. Yəni bannanı vuracam 12-yə. 3 gündür. Həftə çəkirəm, nəticədə 5 otaq təmir olundu və ya tərləndi. İndi 8 bənnaddır. Nətcə gün öyrəcək x günə nəticədə 20 otaq hazır olmuş olacaq. Bunu yazandan sonra qeyd etdiyimi çarpaz vurma qaydasından istifadə edə bilərik. Yəni bunu buna vururuq, bunu da buna. Çox diqqətli oluruq, yəni səbəb nəticə əlaqəsi önəmlidir. Yəni bunların yerinin hansı formada olması o qədər də vacib deyil. İndi çarpaz vuraq. 8x-ə vuranda 8x, 5-ə vuranda 40. Yəni birdən yazacağam. 40x = Növbəti gedişdə nə edəcəm? Növbəti gedişdə 4-ü 12-yə vururam. Edəcək 48. 48-i də vururam 20-yə. Edəcək 960. Bunu da burdan qeyd edək. Bir sonrakı gedişdə x = 960-ı bölürəm 40-a. 960-ı da 40-a böləndə düşəcək 24. Assalomu alaykum. Demək ki, 8 banna 20 otağı 24 günə hörmüş olardı. İndi bunun digər versiyası var, dəyərliz izləyicilər, bu nədir? Nəticə verilməyən hal. Bəzən sualın strukturunda işin nəticəsi verilmir. Bu zaman nə edirik? Baxaq. 3 işçinin gündə 12 saat işləyərək 8 günə gördüyü işi neçə işçi gündə 8 saat işləməklə 4 günə bitirər? Təbii ki, burada yenə də 3 dənə komponent var. Yəni 3 işçi var. Bunu qırmızı qələmlə göstərəm sizə. 3 işçi var, 12 saat var, 8 gün var. Amma diqqət yetirsək, saat və gün əslində zaman anlayışlarıdır. Sadəcə bunu hissələrə bölübdür. Hansı işlə danışaq gedir? Bilmirik. O zaman fərz edirəm ki, 3 işçi 12 saat işləyərək 8 günə bir ev tikir. 5 evdə ola bilər, 10 evdə ola bilər, nə bilim, 8 dənə kafel döşəyə bilər və s. Sadəcə mən şərt olaraq bunu 1 ev kimi qəbul edəcəm. Onda belə yazırsınız. 3 işçi qurulsun 12 saat. Bunu da vururam 8 günə. Əslində 12 saati 8 günə vursaq, deməli nədir? 96 saat deməkdir. Yəni 3 işçinin 96 saatda gördüyü iş kimi də bunu deyə bilərdik də. Sadəcə olaraq həm o saatı, gün və saat kimi parçalayıb Yəni hissa məsəhət və gün nəticə deyil. Ona, ona görə də aparıb xətcəyib qarşına yaza biləmirəm. Xətcəkirəm. Bura ürəyinizdən keçən bir ədəd yaza bilərsiniz. Məsələn mən 1 yazıram, deyirəm ki, 1 evdir. Gördülükləri iş. Neçə gündə, daha doğrusu, neçə işçi? Məsələn x işçidir. Gündə 8 saat işləməklə 4 günə bitirər. Burulsun 4 gün. Həmin işdə də aparıb buraya 1 yazıram. Qəssalam, sonra bunu çarpaz formada vurursunuz bunu buna bunu da, buna. Əslində burada 1-in yazılmasına heç bir rəhmiyyət yoxdur. Onu sovuranda ixtisar gedir. İstəyisiz 5 yazın, 10 yazın, hiç yazmıya da bilərsiniz. Sadəcə bayaqçı qaydamızı izləmək üçün, yəni ona əməl etmək üçün bunu burada bu formada yazıram. İndi növbəti gedişdə nə edəcəyəm, dəyər izlədir. 3-ü 12-yə vuracağam. Təbii ki, birbaşa ixtisarlar da apara bilərik. Yəni asan bir formada, amma biz burax, eyb yox. 3-ü 12-yə vuranda 36, 36-nı vuracağam. 8 edəcək 288. Yəni 288 bərabərdir 8 4-ə vuran da 32, yanına da x yazmış oluram. Buradan da x = 288-i böləcəm 32-yə. Bu da 9 düşmüş olacaq. Birbaşa ixtisar da aparıb 9-u ala bilərdiniz. Necə? 8-lə buradan ixtisar gedirdi. 12-ni 4-ə böləndə burada təbii ki 3 qalacaq. 3-ü də 3-ə vurub elə həmin 9-u ala bilərdiniz. İndi kimsə ixtisara səthini çəkirsə, bax bu formada bayaqçı qaydacıqla yazıb həll edə bilər. İndi keçirəm növbəti bir mövzü üzrə olan praktiki sual, yəni bayaqçının eynisində. İndi siz videonu saxlayaraq özünüz müstəqil formada yaza bilərsiniz. Deməli bir işi 3 fəhlə gündə 10 saat işlənməklə 12 günə bitirir. Hansı işi? Bilmirəm, məsələn bir ev tikirlər. Onda birə yazıram. 3 fəhlə vurulsun 10 saat vurulsun 12 gün. Bu nədir? Bu 1 günə, daha doğrusu 1 evdir. Buraya yazıram 1. Yəni işin nəticəsi bir evdir. Çox gözəl. İndi eyni şey 15 fəhlə. Bax 15 fəhləni buraya yazdıq. Gündə 3 saat işləmək ilə neçə günə bitirər. Məsələn günə 3 saat işləyir, neçə gündür? X gündür. Buraya da yazıram x. Yəni biri məlum olmur, də həmişə məhsul kimi verir. Qarşısına xətt çəkib biri yazmış oluram. Sonra eyni qaydaca çarpaz formada vururuq. Bunu buna vuracam, bunu buna. Təbii ki, ixtisar da aparıb yaza bilərik və yaxud da adi qaydaca hesablaya bilərik. Deməli 3 x 10-a vuracam. Edəcək 30. Sonra 30-u vuracam 12-yə, gedəcək 360. 360 bərabərdir. 15-i də 3-ə vura biləcək 45 x. Buradan da x bərabərdir 360-ı böləcəyik 45-ə. 360-ı da 45-ə böləndə düşəcək 8. Demək ki, eyni işi 15 vəh ilə gündə 3 saat işləməklə 8 günə bitirmiş olar. Bunu da ixtisar aparsaq, burada 3-lər gedərdi. Sonra 15 ilə 10 ixtisar aparsaq, burada 2 qalardı, burada 3 qalardı. 3-lə də ə, deməli 12-ni ixtisar aparsaq, burada 4 qalardı. 4-ü 2-yə vura biləndə həm də 8 ala bilərdiniz. İndi bəzilərinizə çətin gələ bilərdi. Yəni ümumi vurma qaydasını görə göstərirəm ki, hər kəsə anlaşılmış olsun. İndi sizə bir ev tapşırığı verəcəm, dəyərli izləyicilər. Deməli ev tapşırığını görürsüz. 5 bişik 4 istxanı 36 dəqiqəyə yedirir. 9 bişik 8 istxanı neçə dəqiqəyə yer? Bu sizin yer təşəqirinizdir. Bunu müstəqil formada həll edib videonun aşağı hissəsində, şərh bölməsində cavablarınızı yaza bilərsiniz. Təbii ki, bir müddətdən sonra cavablar yoxlanılacaq. Kimlərin cavabları doğrudursa, onları like etmiş olacağıq. Belə, videonun əgər həqiqətən faydalı olduğunu düşünürsünüzsə, videonu bəyənirsinizsə Ətrafınızda olan digər insanlarla da bölüşürsüz ki, onlar da bu qısa qaydadan istifadə edərək imtahanlarda çox da vaxt itirməsinlər və yaxud da o çarpaz vurma qaydalarını qarışdırmasınlar. Təkrarlayıram, riyaziyyatda olan bütün tərs mütənasib kəmiyyətləri düz mütənasibə gətirmək mümkündür. Həmin bu səbəb-nəticə əlaqəsi ilə. Dəyərlə vaxtınız üçün video baxdığınız üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, bir sonrakı videomuzda görüşərik. Hələlik.